Salam yoldaşlar. Qəbul suallardan birinə yenə sizi tanış eləmək istəyirəm. Sualın şərtini oxuyalım. Azərbaycan Respublikasının dövlət bayrağının istifadəsi qaydaları haqqında Azərbaycan Respublikasının qanununa əsasən Azərbaycan Respublikasının dövlət bayrağının daimi qaldırılmalı, yerləşdirilməli yerlərə aid deyil. Artıq mən bunu sualın şərtini oxuyan zaman Azərbaycan Respublikasının dövlət bayrağının istifadəsi qaydaları haqqında Azərbaycan Respublikasının qanununu xatırladım. Orada yerli icra hakimiyyəti orqanları, mərkəzi icra hakimiyyətdən orqanları, hesablama palatası, prezident sarayı, iqamətgahı və s. Bayrağın qaldırılmalı yer, o daimi qaldırılmalı olduğu yerləri xatırladım. Variantları oxuyağın, yerli özünü idarə etmə orqanları tərəfindən keçirilən tədbirlər zamanı. Xeyr. Tam şəkildə yanlışdır. A variantında yalnız belə bir ifadə deyə bilərəm ki, yerli özünü idarə etmə orqanları tərəfindən keçirilən tədbirlər zamanı dövlət bayrağı qaldırıla bilər. Yəni, onu özləri üçün həmin mərasimdə, həmin tədbir zamanı istifadə edə bilərlər. Yanlış fikir budur. Amma yenə də o bir variant daha oxuyaq. Yerli icra hakimiyyəti orqanlarının binaları, bəli. Azərbaycan Respublikasının mərkəzi icra hakimiyyəti orqanlarının rəhbərlərinin iş otaqları, bəli. İş otaqlarında yerləşdirilir dövlət bayrağı. D variantı, sərhəd zastavalarının binaları üzərində. Bəli, bu fikir də tam şəkildə doğrudur. Bizim səhv fikrimiz A variantı oldu.